Salam hörmətli abituriyentlər, hər vaxtınız xeyir olsun. Bizim bugünkü mövzumuz Azərbaycan Respublikasının çayları ilə bağlı olacaqdır. Qeyd edək ki, Azərbaycan ərazisində təqribən 8400-ə yaxın irili xırdalı çay var. Amma bu çayların əksər hissəsi kiçik çaylardır. Azərbaycan ərazisində yerləşən böyük çayların əksəriyyəti isə tranzit çaylardır, yəni digər ölkələrin ərazisində formalaşaraq Azərbaycan ərazisinə daxil olur. Azərbaycan Respublikasının biz ilk öncə ən əsas çaylarına baxaq, yəni Azərbaycan Respublikasının ərazisindən axan. Təbii ki, bunlardan ən birincisi Kür çayıdır. Kür çayı öz mənbəyini Türkiyə Respublikasından, Qızılgədik dağından 2740 metr hündürlükdən götürür. Türkiyə, Gürcüstan və böyük hissəsi Azərbaycan ərazisindən axaraq Neftçala rayonu ərazisində Xəzər dənizinə tökülür. Kür çayı ümumiyyətlə Azərbaycan Respublikası üçün çox böyük önəm daşıyır. Qeyd etdiyimiz kimi bu çay tranzit çaydır və uzunluğu 1515 kilometrdir ki, bunun da 900 kilometrdən yuxarısı Azərbaycan Respublikasının ərazisindən axır. Belə Kürün ümumiyyətlə Azərbaycan üçün əhəmiyyəti çox böyükdür. Ən birinci əhəmiyyəti suvarmada geniş formadan istifadə edilməsidir. Biz diqqət etsək görərik ki, Kür çayının əksər hissəsi quru rayonlarımızdan keçir. Ona görə də Kür çayından suvarmada geniş şəkildə istifadə edilir. Deməli, Kür çayı üzərində biz bilirik ki, Şəmkir su anbarı, Yenikənd su anbarı, Mingəçevir su anbarı, həmçinin Varbara su anbarı tikilmişdir. Bu su anbarlarından həm suvarmada, yəni suvarma kanallarının bu su anbarlarından çəkilərək ərazilərin suvarılmasında istifadə olunur. Həmçinin elektrik enerjisinin alınmasında Kür çayının Azərbaycan üçün əhəmiyyəti çox böyükdür. Kür çayından həmçinin Xəzər dənizindən ta Yevlax rayonuna qədər olan hissəsində, Varvara su anbarına qədər olan hissədə gəmiçilik məqsədi ilə də istifadə etmək mümkündür, yəni istifadə edilir. Deməli, Kür çayının qidalanması, yəni bir mənbədən qidalanmır, qidalanması qarışıqdır. Lakin qidalanmasının ən əsas hissəsini, yəni 52%-ni yadda saxlayaq ki, qar suları verir. Təqribən 30%-ni yeraltı sular verir. Cəmi 18%-ni isə yağış suları verir. Deməli, gördüyümüz kimi Kür çayının qidalanmasında qar sularının çox böyük önəmi var. Biz bilirik ki, qarlar da əsasən yaz aylarında əriyir. Ona görə də qarla qidalanan çaylar yaz aylarında bol sulu olur. Ona görə də Kür çayı da ən bol sulu dövrü əsasən aprel ayına təsadüf edir. Azərbaycan ərazisindən axan digər bir məqamı qeyd edək, yəni düzdür, bundan sonraki dərslərdə biz buna baxacağıq, lakin Kür çayı üzərində olan su anbarlarından, xüsusilə Mingəçevir su anbarından Yuxarı Qarabağ və Yuxarı Şirvan kanalları çəkilmişdir. Yuxarı Qarabağ kanalı vasitəsilə Qarabağ düzünün, həmçinin Mil düzünün suvarılmasında istifadə olunur. Yuxarı Şirvan kanalı ilə Şirvan düzünün suvarılmasında bu kanallardan istifadə edilir. Deməli, Azərbaycan ərazisindən axan digər ikinci böyük çay Araz çayıdır. Təbii ki, Araz çayı da öz mənbəyini Türkiyə ərazisindən götürür və Türkiyə ərazisindən keçərək deməli Azərbaycan ərazisinə daxil olur və deməli Araz çayı həmçinin sərhəd çayıdır. Azərbaycan-İran sərhədləri boyunca böyük məsafədə uzanır. Yəni həm tranzit çaydır, çünki digər ölkənin ərazisindən başlayır, həmçinin sərhəd çayı hesab edilir. Çünki Azərbaycan-İran sərhədləri boyunca böyük bir məsafədə uzanır. Deməli, Araz çayı, bunun da Azərbaycan üçün çox böyük əhəmiyyəti var. Araz çayından da suvarmada geniş formada istifadə olunur. Həmçinin balıqçılıqda həm Kür, həm Araz çayından istifadə edilir. Deməli, Araz çayının üzərində, yəni çoxlu burada su anbarları quraşdırılıb. Bu su anbarlarına biz Araz su qovşağı, həmçinin Qız qalası və Xudafərin su anbarları, həmçinin biz bura Milmuğan su qovşağın, Bəhramtəpə su qovşağını nümunə göstərə bilərik ki, bu Araz çayı üzərində qurulmuş ən böyük su anbarlarıdır. Və bu su anbarlarından daha çox suvarmada istifadə olunur və Araz çayından Başmil, Başmuğan, Əzbəyev adına kanallar çəkilmiş və ətraf ərazilərinin suvarılmasında geniş formada istifadə edilir.
Araz çayının da qidalanma mənbələri fərqlidir. Araz çayının qidalanmasında yadda saxlayaq ki, 46%-ni təqribən yeraltı sular, təqribən 46%-ni yeraltı sular, 38%-ni qar suları, 16%-ni isə cəmi yağış suları əhatə edir. Deməli, qeyd etdiyimiz kimi Araz çayı yadda saxlayaq Türkiyədə Bingöl silsiləsindən 2990 metr yüksəklikdən başlayır və Sabirabad rayonu ərazisində Kür çayına mənfi, yəni okean səviyyəsindən aşağı səviyyədə belə deyək, Kür çayına tökülür. Azərbaycanın digər böyük çaylarından biri Samur çayıdır. Təbii ki, Samur çayı da öz mənbəyini Rusiya Federasiyasından, Dağıstan Respublikasından götürür və bu da Azərbaycan-Rusiya sərhədləri boyunca axır və Xəzər dənizinə tökülür və yadda saxlayaq ki, Samur çayı həm tranzit, həm də sərhəd çayıdır. Çünki xarici ölkə ərazisindən başlayır və Azərbaycan-Rusiya sərhədləri boyunca müəyyən bir məsafədə uzanır. Deməli, Samur çayının da yəni suvarmada istifadə edilir. Tutaq ki, Samur çayından Samur-Abşeron kanalı çəkilmiş və Samur dəvəçi ovalığının həmçinin Abşeronun ərazilərinin suvarılmasında istifadə edilir. Samur çayının uzunluğu 216 metrdir. Yadda saxlayaq, 216 kilometrdir. Daha doğrusu üzr istəyirəm. Və təqribən 3600 metr hündürlükdən başlayır. Yəni ən böyük düşməyə malik olan çaydır Azərbaycan ərazisində. Təqribən 3600 metr hündürlükdən başlayır və Xəzər dənizinə tökülür. Təbii ki, söhbət tranzit çaylardan gedir. 3600 metr hündürlükdən başlayır və mənfi hündürlükdə, yəni dəniz səviyyəsindən aşağı bir hündürlükdə Xəzər dənizinə tökülür. Samur çayı dağlıq ərazilərdən başladığı üçün yadda saxlayaq ki, Samur çayının qidalanmasında qar və buzulaq suları önəm daşıyır. Kuton dağından başlayır, yüksək dağlıq ərazidən başlayır. Ona görə də bu çayın qidalanmasında qar və buzlaq suları geniş rol oynayır. Daha sonra Azərbaycanın digər çayı, yenə də həm sərhəd, həm tranzit çaylar olan Qanıq və Qabırlı çayları mövcuddur. Qanıq çayı Gürcüstan ərazisindən başlayır, Qafqaz dağlarından başlayır və Qanıq çayının uzunluğu 413 kilometr təşkil edir. Deməli, uzunluğu 413 kilometr təşkil edir və Qanıq çayı gəlib tökülür Mingəçevir su anbarına. Gördüyümüz kimi tranzit və sərhəd çayıdır. Azərbaycan-Gürcüstan sərhədləri boyunca axır və Samux rayonu ərazisində deməli Mingəçevir su anbarına tökülür. Qidalanmasında yadda saxlayaq ki, yeraltı sular böyük rol oynayır. Qanıq çayında əsas yeraltı sulardır. Növbəti çayımız təbii ki, Qabırlı çayıdır. Qabırlı çayı da Gürcüstan ərazisindən başlayır və Samux rayonu ərazisində Mingəçevir su anbarına tökülür. Qabırlı çayının da uzunluğu təqribən 390 kilometrə yaxındır. Deməli, bu da oldu bizim Qabırlı çayımız. İndi isə biz sizinlə Azərbaycan Respublikasının çaylarını ümumiyyətlə qruplaşdıraq. Görək, Azərbaycan çayları, yəni mənsəblərinə görə qruplaşdırsaq, görək bu çaylar hansı ərazilərə tökülürlər. Bu çaylardan birincisi birbaşa Xəzər dənizinə tökülən çaylar. Xəzər dənizinə tökülən çaylar, bunları da böləcəyik. İkincisi, Kürün sağ və sol qolları. Üçüncüsü isə Arazın qolları olaraq qruplaşdıra bilərik təbii ki biz. Və bu çayları da, məsələn, tutaq ki biz Arazın qolları, üzr istəyirəm, Xəzər dənizinə birbaşa tökülən çaylar dedikdə, bu çaylara baxın, diqqət yetirək bir dənə. Deməli, biz bu çaylara hansı çaylara aid edə bilərik? Böyük Qafqazın, Şimal-Şərq Yamacının çayların, Abşeron Qobustan zonasının çayların
və Talış dağlarına başlayan, yəni cənub bölgəsinin çaylarına aid edə bilərik ki, bunlar birbaşa tökülür Xəzər dənizinə. Kürün qolları. İlk öncə Kürün sol qollarından danışsaq, Böyük Qafqazın cənub yamacı. Baxın, Böyük Qafqazın cənub yamacının çayları, həmçinin Şirvan düzünün çayları, diqqət yetirək, Şirvan düzünün çayları Kürün sol qolları hesab olunur. Kürün sağ qollarına Kiçik Qafqazın şimal-şərq yamacının çayları, Kiçik Qafqazın cənub-şərq yamacının çaylarına aid edə bilərik. Həmçinin Arazın qollarına isə Kiçik Qafqazın cənub-şərq yamacının çaylarını, həmçinin Naxçıvan bölgəsinin çaylarını biz Arazın qollarına aid edə bilərik. İndi gəlin biz sizinlə Böyük Qafqazın şimal-şərq yamacının çaylarına baxaq. Bu çaylara biz aid edə bilərik Samur çayın, Qusar çayın, Qudyal çay, Qara çay, Vəlvələ çay, Şabrans çay, Gilgil çay, Ata çay. Bu bölgənin ən əsas, ən böyük çaylarıdır. Və bu çaylar Xəzər dənizinə tökülür, gördüyümüz kimi. Və bu çayların qidalanmasında Samur, Qusar, Qudyal, Vəlvələ, bu kimi çayların qidalanmasında əsasən qar və buzlaq sularının önəmi çoxdur. Ona görə bu çaylar əsasən yazın sonu, yay aylarında bol sulu olurlar. Şabran çay, Gilgil çay, Ata kimi çayların qidalanmasında isə qar və əsasən yağış sularının önəmi böyükdür. Yəni bunlar nisbətən daha alçaq ərazilərdən başlayırlar deyə bunların qidalanmasında yağış və qar suları önəmlidir. Və bu çaylardan suvarmada əsasən istifadə edilirlər. Deməli, digər çaylarımıza biz diqqət etirsək, Abşeron zonasının çaylarına biz Sumqayıt çay, Ceyran keçməz, Pirsaat kimi çayları nümunə göstərə bilərik. Bu çaylarda əlbəttə ki, Xəzər dənizinə tökülürlər və bir məlumatı verim ki, Pirsaat Azərbaycanın öz ərazisində formalaşan ən uzun çay hesab edilir. Və bu çaylar yağış suları ilə qidalanırlar. Təkcə Ceyran keçməzin qidalanmasının 98%-ni yağış suları təşkil edir. Ona görə də bu çaylar yay aylarında bəzən quruyurlar. Çünki yay aylarında yağıntıların az düşməsi bu çayların qurumasına və gedib öz mənsəbinə, yəni Xəzər dənizinə çata bilməməsinə səbəb olur ki, bu çaylara ona görə biz kör mənsəbli çaylar deyəcəyik. Yəni bu çayları yadda saxlayaq ki, kör mənsəbli çaydır. Yəni öz mənsəblərinə gedib çata bilmirlər bəzən. Daha sonra biz cənub bölgəsinin çaylarından danışsaq, bu çaylardan Bolqar çay Mahmudçala gölünə tökülür. Sərhəd çayıdır, gördüyünüz kimi. Azərbaycan-İran sərhədi boyunca axır. Daha sonra biz Vilək çayı nümunə göstərə bilərik. Yardımlı Masallı və Lənkəran rayonları ərazisindən axaraq Xəzər dənizinə tökülür. Digər çay Lənkəran çay, Təngərud və Astara çay nümunə göstərə bilərik ki, yadda saxlayaq, Astara çayı da Azərbaycan-İran sərhədini təşkil edən sərhəd çayıdır. Yadda saxlayaq, baxın, Bolqar çay ilə Astara çay sərhəd çayları hesab ediləcəkdir. Və bu çayların da qidalanmasında ən çox yağış suları önəmli rol oynayır. Bəzən qar sularının da bu çayların qidalanmasında müəyyən qədər rol ola bilər, amma ən əsas yağış sularının bu çayların qidalanmasında böyük rolu mövcuddur. Daha sonra biz Kürün sol qollarına ilk öncə keçid edək. Kürün ən əsas, ən böyük sol qollarına birinci biz Qanıq çayını, həmçinin Qabırlı çayını nümunə göstərə bilərik ki, bunlar birbaşa Kürə tökülürlər. Ona görə bu çayları yadda saxlayaq ki, Kürün birinci dərəcəli qoludur və yadda saxlayaq. Əgər çay birbaşa Kürə tökülürsə, bu Kürün birinci dərəcəli qolu hesab olunur. Amma Kürün qolunun qoluna tökülürsə, artıq o ikinci dərəcəlidir. Məsələn, Qanıqla Qabırı birbaşa Kürə tökülür deyə bunlar Kürün birinci dərəcəli qoludur. Amma baxın, diqqət yetirək, Mazım çay, Balakənd çay, Katex çay, Muxaq çay, Kürmüş çay, Əyri çay, bunlar Qanıqa tökülür. Ona görə bu çaylar Qanıqın birinci dərəcəli, Kürün isə ikinci dərəcəli qolları hesab olunur. Çünki Kürün qoluna tökülürlər. Əyri çayın qolları olan Şin çay, Kişi çay, bunlar isə artıq Kürün üçüncü dərəcəli qollarıdır. Niyə? Şin çay, Kişi çay, həmçinin Daşağıl çay tökülür Əyri çaya. Əyri çay tökülür Qanıqa, Qanıq tökülür Kürə. Yəni ki, ona görə Şindir, Kişidir. Bunlar Kürün üçüncü dərəcəli qolları. Kürmüş çay, Muxaq çay, Katex çay, Balakənd çay, Mazım çay.
Bunlar Kürün ikinci dərəcəli qolları, Qanıq və Qabırıq çayları isə Kürün birinci dərəcəli qolları hesab edilir. Yadda saxlayaq ki, bu çayların qidalanmasında əsasən yeraltı suların rolu çox böyükdür. Və bu çaylardan Mazın çayı, diqqətlə baxaq, Azərbaycan-Gürcüstan sərhədi boyunca axan çaydır. Yəni sərhəd çayı hesab olunur ki, bu da əsas sərhəd çaylarımızdandır. Daha sonra biz Şirvan düzünün çaylarından danışa bilərik ki, bunlar da Kürün sol qollarına aid ediləcəkdir. Bu çaylara biz aid edə bilərik Əlican çay, Türyan çay. Türyan çayın qolları olan Dəmiraparan və Tikanlı çayları mövcuddur. Bunlar Kürün ikinci dərəcəli qolu. Türyan çay da, Əlican çay da bunlar birinci dərəcəli qoldur. Göy çay, bu da Kürün birinci dərəcəli qoldur. Girdiman çay, Ağsu çay və s. Bunlar Kürün sol qolları və Şirvan düzünün əsas çayları hesab olunurlar. Və bu çaylar əsasən öz mənbələrini Böyük Qafqazdan götürürlər. Qidalanmalarında həm yeraltı suların, həm də ki, qar və buzlaq sularının da önəmi mövcuddur. Və yadda saxlayaq ki, bu çaylar deməli Şirvan düzünün suvarılmasında geniş formada istifadə olunur. Həmçinin bəzən bunlar suvarılmada çox geniş istifadə edildiyi üçün yay aylarında bəzən gəlib öz mənsəblərinə bunlar da çata bilmir. Bu bəzi hallarda olur. Təbii ki, hər zaman belə olmur. Amma yəni yadda saxlayaq ki, bu çaylardan da suvarılmada istifadə edilir. Daha sonra biz Kürün sağ qollarına keçid etsək, Kürün sağ qollarına birinci Kiçik Qafqazın şimal-şərq yamacının çaylarına aid edə bilərik. Bu çaylara bir aid edə bilərik İncəsu, Akstafa çay, Həsənsu, Tovut çay, Zəyəm çay, Şəmkir çay, Qoşqar çay, Gəncə çay, Kürək çay. Bu kimi çaylar Kiçik Qafqazın şimal-şərq yamacının çayları hesab olunur. Bu çaylardan İncəsu, Akstafa çay, Həsənsu, Tovut çay. Baxın, bu kimi çaylar tranzit çaylardır. Yəni Ermənistan ərazisindən keçərək Azərbaycana daxil olurlar. Zəyəm çay və Şəmkir çay Şəmkir su anbarına, Qoşqar çay isə Yenikənd su anbarına tökülür və bu çaylardan da müxtəlif məqsədlər üçün istifadə edilir. Daha sonra biz Qarabağ zonasının çaylarına baxa bilərik. Bunlar da Kürün demək üzr istəyirəm, sağ qolları hesab olunur. Bunlardan ən böyük Tərtər çayıdır. Öz mənbəyini Qarabağ vulkanik yaylasından götürür və Bərdə rayonu ərazisində Kür çayına tökülür və yeraltı sularla qidalanır. Digər çaylara biz Xaçın çay, Qarqar çayları da nümunə göstərə bilərik ki, bunlar da birbaşa Kürə tökülən çaylardır. Araza tökülən, Qarabağ zonasının digər araza tökülən çaylarına biz Köndələn çayı, Həkərə çayı nümunə göstərə bilərik. Oxçu çayı nümunə göstərə bilərik. Yadda saxlayaq ki, Şəlvə, Xocasu, Bərküşad, bunlar Həkərin ən əsas qolları hesab olunur və Azərbaycanda ən çox çirklənməyə məruz qalan çay Oxçu çayıdır və Ermənistan ərazisində sənaye zavodlarından axıdılan çirkablar bu çayı həddən artıq çox çirkləndirir. Təbii ki, Naxçıvan zonasının çayları da belə deyək ki, Arpa çay Qarabağ vulkanik yaylasından başlayır. Daha sonra Ermənistan ərazisində daxil olaraq yenidən Azərbaycan ərazisində daxil olur. Tranzit çaydır. Digər böyük çaylarına biz Naxçıvan çayı, Əlincə çayı, Gilan çayı, Ordubad çayı nümunə göstərə bilərik ki, bunlar Arazın əsas sol qolları hesab olunur. Kürün isə ikinci dərəcəli qolları hesab olunurlar. Çünki Araz birinci dərəcəli sağ qoludur Kürün. Deməli, bunları da biz artıq başa düşdük və bu çaylarda sel hadisələri də geniş formada baş verir və Azərbaycanda ən çox sel hadisələrinin baş verdiyi ərazilərdən biri hesab edilir. İndi isə sizinlə çayların qidalanmasına diqqət yetirək. Bayaq da qeyd etdik, bir daha qeyd edək. Yadda saxlayaq ki, Samur çayıdır, Qusar çayıdır, Qudiyal çayıdır, daha sonra Vəlvələ çayıdır, Dəmiraparan çayıdır. Bununla yanaşı həmçinin biz Naxçıvan ərazisində Gilan çayı, daha sonra Oxçu çayı nümunə göstərə bilərik ki, yadda saxlayaq ki, bu çayların qidalanmasında qar və buzlaq sularının önəmi çoxdur. Baxın, bir daha qeyd edirəm, Samurdur, Qusardır, Qudiyaldır, Vəlvələdir, Dəmiraparandır, Gilan çayıdır, Oxçu çayıdır. Həmçinin Kür çayının özüdür. Bilirik ki, Kür çayının qidalanmasında da qar sularının önəmi böyükdür. Baxın, bu çayların qidalanmasında qar və buzlaq suları birinci dərəcə önəm daşıyır.
Daha sonra biz yeraltı sularına qidalanan çaylara baxsaq, bu çaylar ilə biz nümunə göstərə bilərik Araz çayını. Daha sonra nümunə göstərə bilərik biz Tərtər çayını, ümumiyyətlə Qarabağ zonasının əksər çayları. Həmçinin nümunə göstərə bilərik biz Qanıq çayını, Qabırlı çayını. Həmçinin nümunə göstərə bilərik biz Türyan çayını, Katex çayını, Əyri çayı, Kürək çay, daha sonra Kürək çayı, Gəncə çayı, Naxçıvan ərazisində Ordubad çay. Baxın, yadda saxlayaq ki, bu kimi çayların qidalanmasında yeraltı suların önəmi çox böyükdür. Həmçinin Ağstafa çay, Şəmkir çay və s. Zəyəm çay. Bu çayların qidalanmasında yadda saxlayaq ki, yeraltı suların önəmi çox böyükdür. İndi isə keçid edək sizə yağış suları ilə qidalanan çaylar. Bunlardan ən bayaq da qeyd etdik, Ceyran Keçməz çayı. Bu çayın qidalanmasının 98%-ni yadda saxlayaq ki, yağış suları verir. Həmçinin Pirsad çay, Sumqayıt çay, Cənub bölgəsinin çaylarından olan Vilək çay, Lənkəran çay, Astara, Bolqar çay və s. Baxın, bunların da qidalanmasında yağış sularının rolu çox böyükdür. Daha sonra biz nümunə göstərə bilərik Qarqar çayı. Qarqar çayının qidalanmasında yağış sularının önəmi böyükdür. Sonra Köndələn çayı nümunə göstərə bilərik. Bunun da qidalanmasında yağış suları önəmlidir. Və s. Yəni, bu kimi çayların da qidalanmasında yağış suları daha böyük önəm daşıyacaqdır. Təbii ki, Azərbaycan Respublikasının ərazisindən axan çayların ekoloji vəziyyəti də bəzi çayların ekoloji vəziyyəti ürək açan deyil. Xüsusən bunlar tranzit çaylardır. Tutaq ki, Kür çayıdır, Araz çayıdır. Digər ölkələrdən keçir gəlir deyə bu çaylar çox çirklənir. Azərbaycanda ən çox çirklənməyə məruz qalan çay Oxçu çayıdır. Burada da bayaq qeyd etdiyimiz kimi Ermənistanda buna çoxlu sənaye tullantıları tullanır deyə çayın belə deyək, çirklənməsi həddən artıq böyükdür. Azərbaycan öz ərazisində isə ən çox çirklənməyə məruz qalan çaylardan biri də Qoşqar çayıdır ki, bu da böyük çirklənmələrə məruz qalmışdır. Həmçinin biz Azərbaycan Respublikasının ərazisində biz bilirik ki, suların səviyyəsi qalxdıqda sel hadisələri baş verir. Sel hadisələrin biz palçıqlı sellər və daşlı palçıqlı selləri ayıra bilərik. Baxın, bu qruplara biz böləcəyik. Azərbaycanda palçıqlı sellərin ən əsas baş verdiyi ərazilər arid denudasyon iqlimə malik olan, arid denudasyon relyefə malik olan quru ərazilərdə biz buna Qobustan, Abşeron zonasının çaylarını, Sumqayıt çay, Ceyran Keçməz, Pirsad çaylarını, baxın bunlarda. Həmçinin Acnohor, Ceyrançöl zonasının çaylarında, həmçinin Naxçıvan Muxtar Respublikasının çaylarında yadda saxlayaq ki, palçıqlı sellər daha çox müşahidə edilir. Daşlı palçıqlı sellərin və ən böyük dağıdıcılığa malik olan sellər isə əsasən Böyük Qafqazın cənub yamacının çaylarında baş verəcəkdir. Biz bilirik ki, Kür çayında da çox böyük daşqınlar olub, xüsusən 2010-cu illərdə və bu ətraf ərazilərdə yerləşən rayonların su altında qalmasına və yaşayış məntəqələrinə zərərin dəyməsinə, əkin sahələrinə zərərin dəyməsinə səbəb olmuşdur. Deməli, sel hadisələrinin qarşısını almaq üçün hidrotexniki qurğular qurula bilər, beton bəndlər tikilə bilər, ağac, kol bitkiləri əkilə bilər. Daha sonra hər hansı bir anbarlar tikilərək ta ki, suyun səviyyəsi tənzimlənə bilər ki, bu hadisələr təbii ki, sel hadisəsinin qarşısını ala bilər.